Xəbər verdiğimiz kimi, təhsil verənlərin, yəni müəllimlərin sertifikatlaşdırılması prosesinin müsahibə mərhələsinin nəticələri barədə məlumat müəllimlərin şəxsi kabinetlərinə göndərilib. Bəs sertifikasiya imtahanında uğur qazanan müəllimlərin əmək haqqına nə zaman əlavələr tətbiq olunacaq? Referans.az xəbər verir ki, mövzu ilə bağlı azedu.az .az təhsil portalı Elm və Təhsil Nazirliyinə sorğu yönəl Ədilikdən bildirilib ki, əlavələr 1 sentyabr 2024-cü il tarixindən tətbiq ediləcək. Əlavələr Noyabr ayının Əmək xəstəsi ilə birləşdiriləcəyi qeyd edildi.